Dövlət bayrağı günü İmişli rayonunda bir sıra tədbirlərlə qeyd olunub. İmişli rayon icra hakimiyyətinin başçısı William Hacıyev milli atributlarımızdan olan dövlət bayrağımıza göstərilən qayğı və sevgidən danışıb. Bildirib ki, dövlət rəmzlərinin yaradılması, onun formalaşması və geniş ictimaiyyət tərəfindən mənimsənilməsi ümummilli lider Heydər Əliyevin gərgin əməyi və məqsədyönlü fəaliyyəti nəticəsində mümkün olub. Həmçinin bildirilib ki, dövlət rəmzlərinin təbliği, məzmun və mahiyyətinin daha da dərindən öyrənilməsi ilə bağlı rayonda xeyli iş görülüb. Şəhər mərkəzində bayraq meydanı inşa edilib, ətrafında park yaradılıb. Hazırda uzunluğu 76 metr olan üç rəngli bayraq dalğalanır. Tədbirdə həmçinin milli bayrağımızın tezliklə işğal altında olan doğma yurdlarımızda dalğalanacağı inamı ifadə olunub. Şəmistan Fikrətli, Aydın Yavərzadə, Dünya TV.